Hello everyone, herkese selam. İngiliz dilinin 4. sınıf iş defterinin növbəti sayfasını izah edirəm. Növbəti sayfa 24'e geldi, əziz izleyiciler. Deməli, burada bir tapşırıq verilibdi, figurlar verilibdi. Və figurlar haqqında doğru məlumatların dairələnməsini istəyir bizdən. Gəlin şərti yenidən oxuyaq, görək nə deyir. İlk öncə yaxınlaşdıraq. Choose the right answers. Düzgün cevapları seçin deyir. Burada birincidə nə deyir? All the shapes, bütün figurlar. A variantında are the same size. Deyir ki, üçü də eyni ölçüdədir. Üçü də eyni ölçüdədir, əzizləyicilər. Yox, baxın görürsünüz, bu balaca, bu büyük, bu da biraz ondan balaca. B variantında are the same color. Deyir ki, eyni rəngdədirlər. Bəli, üçü də ağ rəngdədir. Ona görə doğru olaraq götürülübdür. Doğru B variantı nümunə olaraq verilibdir. Are the same shapes. Deyir ki, eyni formadadırlar. Forma deyirəmə, eyni figurdurlar. Bəli. Üçü də üç bucaqdır. Bu da doğrudur. D variantında isə are square. Yəni, deyir ki, bu kvadratdır. Xeyr, kvadrat deyirlər. Doğru variant B və C oldu. İkinciyə baxaq. All the shapes, yəni bütün figurlar. A variantında are the same color. Deyir ki, eyni rənglədirlər. Bəli, bu doğrudur. Bir A variantı. B variantında deyir ki, are the same shape. Deyir ki, eyni formadadırlar. Xeyr, bu 6 bucaqlıdır, bu kvadratdır, bu isə dairədir. O səbəbdən yanlışdır. C variantında have four sides. Deyir ki, 4 tərəfi var. Bəli, bunun 4 tərəfi var, ancaq dairənin tərəfi yoxdur. Bununsa tərəfləri 6-dan çoxdur. Bu da yanlışdır. D variantında, sonuncu variantda isə are black, qaradırlar, bəli. Doğru variant A və D variantı olacaq. Növbəti üçüncü nədir? All the shapes, yenə bütün figurlar. A variantında are the same size deyil, eyni ölçüdədir. Xeyr, eyni ölçüdə deyirlər. Bu yanlışdır. Növbəti B variantında nədir? Have stripes, nədir burada? Zolaqlar var, bəli, doğrudur. Baxın, görürsünüz, hər üçündə də zolaqlar var. B variantı. C variantında have corners. Burada isə deyir ki, künçlər var. Xeyr, bunlar dairələrdir. Künçlər yoxdur, yanlışdır. D variantında isə are circles. Dairədir. Dairələrdir, bəli. Bu da doğrudur. Deməli, doğru variant B və D variantları oldu. İndi isə keçək növbətiyə. Deməli, dördüncüyə baxırıq. Yenə all the shapes, bütün figurlar. Nə deyir? A variantında are the same color. Deyir ki, eyni rəngdədirlər. Bəli, doğrudur. Biri A variantıdır. B variantında are the same shape. Deyir ki, eyni figurlardır. Eyni formadadır. Xeyir, yanlışdır. Have four sides. Deyir ki, 4 tərəfi var. Hər birinin 4 tərəfi var. Bəli, həqiqətən də baxsanız. 1, 2, 3, 4. Burada da yenə həmçinin kvadratı zaten bəllidir. Burada da yenə 1, 2, 3, 4. Bəli, həqiqətən də 4 tərəfi var. Doğrudur. D variantında R squares, D kvadratlardır. Xeyr, bu kvadratdır. Lakin digərləri kvadrat deyil. Doğru variant A və C variantları olacaq. 5-ciyə baxaq. All the shapes, bütün figurlar. A variantında are the same shape. Deyir ki, eyni figurlardır. Bəli, eyni figurdur. B variantında are the same color, eyni rəngdədirlər. Xeyr, eyni rəngdə deyil. Biri qara, digərləri isə ağ rəngdədir. C variantında have a square
Kane deyir ki, kvadrat küncə malikdirlər. Bəli, həqiqətən də kvadrat küncə malikdirlər. Doğru C variantı. Are the same size. Eyni ölçüdədirlər. Xeyr, gördüyünüz kimi bu böyük, digərləri isə balacadır. Doğru variant A və C variantı oldu yenə. Altıncı da nədir? Yenə all shapes. A variantında are the same color. Deyir ki, eyni rəngdədirlər. Bəli, üçü də ağ rəngdədir. A variantı. Are four sides. Deyir ki, dörd tərəfi var. Are the same shape. Baxaq görək burada. Eyni figurlardır. Xeyr, eyni figurlar deyil. D variantında deyir ki, R square kvadratlardır. Xeyr. Deməli, doğru variant. A və B variantları olacaq, əzizləyicilər. Burada deyir ki, yəni bildiyinizdə 4 tərəfi, yəni 1, 2, 3, 4 məlum məsələdir ki, hər birinin 4 tərəfi var. Belə çətin deyildi, əzizləyicilər. Bu da çox asan tapşırıq idi. Diqqətli dərsinizi öyrənsəniz, yəni dərslik vəsaitinizi öyrənsəniz, iş dəftərinin də tapşırıqlarını asan şəkildə yerinə yetirəcəksiniz. İndi isə keçək növbəti səhifəyə, əzizləyicilər. Səhifə 25-ə gəldi, əzizləyicilər. 25-də gəlin görək nə deyir? Find the words and maps to the pictures. Deyir ki, sözləri tapın və deyir, şəkillərə uyğunlaşdırın. Birinci növbədə gördüyünüz kimi şahmat oyunu qeyd olunubdur və chess olaraq adı verilibdir. Gəlin görək, digər oyun adlarının adları nədir? İkincidə görürsünüz ki, oğlan var və oğlanın əlində tenis topu və tenis topu var. Gördüyünüz kimi tenis topunu atmağa çalışır. Bu hansı oyundur? Tenis oyunudur. Qeyd edək. Deməli, tenis dedik. Üçüncü sözümüz, görürsünüz ki, top var və uşaq topu vurmağa çalışır. Deməli, bu hansı oyundur? Futbol oyunudur. Bu adı belə. Növbəti dördüncü oyunumuzun adı kriketdir. Deməli, bunun yazılışı necə olacaq qeyd edək. Beşinci bu şəkil, deməli, olacaq stamps, markalar. Növbəti şəkilə baxaq. Deməli, altıncı sözümüz olacaq. Toy car, oyuncaq maşın. Təmizləyək bu hissəni. Qeyd etdim. Yedinci sözümüz təhsil, stadi olacaq. Səkizinci sözümüz music, musiq olacaq. Dokuzuncu sözümüz picture. Vaxt ansı deyə tez-tez yazıram. Picture. Onuncu sözümüz TV. Onbirinci sözümüz isə computer. Onları da qeyd edim. Belə izləyicilər qeyd etdim. 25-ci səhifənin də sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər. Əziz izləyicilər, əziz valideynlər, videonu bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik inşallah. Sağ olun.